Əli Vüqaroğlu, bax bizim əziz redaktorumuz və əziz əməkdaşlar, xalları bildiniz, kimin desə xalları hesablan, inşallah artıq az qalıb stop deməyə, görək birazdan kimlər bizim yarışmamızda qalacaq. Qaldı ki, Aşıq Əliyə, Aşıq Əli Vüqaroğlu, maşallah, bu ad ucu bir brenddir. Bəli. Buyur. Mən də bütün Azərbaycan xalqını salamlayıram. Namiq müəllim sizi, gözəl mənsiflərimizi, müstəşarlarımı salamlayıram. Bütün Azərbaycan xalqından səs gözləyirəm. Və mənim müəllimim, başımın tacı Aşıq Əli Dələləyəz də buradadır. Mənə yol göstərir, çox sağ olsun. Və onun da müəllimi, bizim ustadımız Firudun Göysəli. Çörək yemirsən evdə qadam? Salamlar gündəyir. Biraz ürəklə danış, biraz nəsə, ilə danışır ki, Namiq müəllim bizə gəlir, o 13 yaşındadır, bu hələ utanır, valla. Biz maşallah baxırıq, hələ bilir, bu 33-43 yaşı var bunun. Allah qorusun, çox maşallah inşaf. Bu sənə, bunun 70 yaşı var, Sabir müəllim. Mən deyirəm, bunun həm hər dəfə vurğulayım. Bunun 70 yaşı var. Çox ağıllı. Doğulub, böyük, biraz danışanda, biraz yavaş danışır. Etik qaydalarını gözləyir, yəni böyük yanında istəyən bir yüksəkdən danışsın. Yox, Sabir müəllim, yox. Biraz möhkəm danışsa, Sabir müəllim, mən sizlə razıyam, tamamilə razıyam. Aşıq Ələsgər, aşıqın nə olmağını o deyib o, bir dənə şeirlə kaşıq olub, deyər-deyər gəzənin əzəl başda pur kəmalı gərəkdir. Oturub duranda ədəbin bilə, mərifət elmin dolu gərək. Bunlar bizim əzimizdən hər dəfə bəraət qazandırır. Var o. Amma neyə başqa yolumuz yox? Mən çünki yuxarıdan redaktorumuz, əməkdaşlar deyir ki, Əli biraz mikrofonu yaxın tutsun, biraz möhkəmdən danışsın ki, ekrana səs yaxşı gəlsin. Uğurarsan Əli, neyə edəsən əzim? Təzini seyir. Buyur. Əli Vüqaroğlu, həftəmizin lideri. Yalla. İfələ, başqa nə ifədəsin, et.
13 yaşlı yox, 63 yaşlı Aşıq Əli Vüqaroğlu. Maşallah. Bunun bu ifası, bunun bu ifası 60 yox, 70 yaşa da layiqdir. Çox ayıqdır, maşallah olsun. Çox gözəl, çox gözəl. Mən çox bəyəndim. Sənin ifan o qədər gözəldir ki, o qədər və ifə etdiyi bir mahnı vardı. Rəhlə xanım soruşur ki, bunun adı nədir? O təzinistdir. Aşıqlar birinci Naxçıvanı idi, iki Naxçıvanı var. Bir var köhnə Naxçıvanı, bir də var. Hə, bilirsiniz necədir? O təzinisi indiki gənclərin heç biri ifə etmir. Afiq, yuxun gəlir deyən qadam. İndiki gənclərin Afiq, yuxun İndiki gənclərin çoxu onu ifə etmir. Aşıq məclisə girəndə, məclis başlarında birinci ustadnamə ilə başlayar. Sonra baş divani ilə başlayar. Baş divanidən sonra bu təzlislə başlayar. Təzlisdən sonra da gərayla, nə bilim, hası mahnı istəsə, yəni səsi yumşallar da, yəni hastası da baş haq divani ilə başlayır. Məclis üçün bizim miskinli vəri yazır ki, Bey bismillah əzbərimdir, xey xudadan ya əli. Ən iftida gəldi nidə ərşələdən ya əli. Nuhu qələm badi əsər dünya oldu olmamış. Bir Cəbrayir qalxı göyə, tək dəryədən ya əli. Ya əli deyib, aşıqlar məclisi baş divani ilə başlayarmış. Sonra kesərlərmiş tədinsə, bax belə. Yəni bu gözəl balada həmən yolun davamçısıdır. Davamçısıdır. Klasikanı bilir, özdə maşallah olsun tərtəmizi haifası ilə. 3 ay yarımda burada bir dənə bayağı ifalar etmədi. Etmədi, etmədi. Hər zaman aşıq sənətinin o sirlərini gözəl ifə etdi. Uğurlar sənə əzizim. Uğurlar sənə, məncə sən gələcəkdə mən bilirəm ki, nə xoş bizim bu xoş ovqata, nə xoş bizə ki, heç olmasa gələcəkdə bir neçə ildən sonra bizdə, yəni bu hamısı YouTube-da var, mənim öz qızıl fondum var, mənim arxivimdə var bunların hamısı.